Videonu keçməsindən öncə bizə dəstək üçün kanalımıza abunə olub zilə basmağı və videonu maksimum bəyənməyi unutmayın. İzlədiyiniz üçün təşəkkürlər. Prezident İlham Əliyev sərəncam imzaladı. Su ehtiyatlarından səmərəli istifadənin təmin edilməsinə dair 2020-2022 illər üçün tədbir planında dəyişilik edilib. Sonxaber.az xəbər verir ki, prezident İlham Əliyev bununla bağlı sərəncam imzalayıb. Sərəncam əsasən Azərbaycanda torpaqların meliorativ vəziyyətinin yaxşılaşdırılması və degradasiyasına, səhrələşməsinə qarşı mübariz mübarizə aparılacaq. Tədbirlər planına meliorativ vəziyyətin yaxşılaşdırılması, həyata keçirilən suvarılan torpaq sahələrinin xəritələndirilməsi, məlumat bazasının formalaşdırılması, elektron kənd təsərrüfatı informasiya sisteminə inteqrasiyası, mütəmadi mon monitorinqin təşkili, yaxşılaşdırma tədbirlərinin effektivliyinin yoxlanılması və dayanıqlı kənd təcrübəsi metodlarının torpaq istifadə öləçlərinə öyrədilməsi ilə bağlı məsələlər daxil edilib. Bu tədbirlərin həyata keçirilməsi ilə bağlı işlər isə Azmel Su Təsərrüfat ASC, Kənd Təsərrüfat Nazirliyi, Ekologiya və Təbii Sərvətlər Nazirliyi, Azərbaycan Milli Elmlər Akademiyası, Azerkosmos ASC, Azərbaycan Respublikasının Prezidentiyanına, vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinə tapşırılıb. Eyni zamanda Azmels Azmeo Azmel, Təsərrüfat ASC, Çən Təsərrüfat Nazirliyi, Ekologiya və Təbii Sərvətlər Nazirliyi, Azərbaycan Milli Elmlər Akademiyası, Azerkosmos ASC-nin iştirakçılığı ilə mütəmadi olaraq suvarlan torpaqların deqradasiyasına qarşıma buraxma məqsədi ilə yaxşılaşdırma tədbirləri həyata keçiriləcək. Sərəncamə həssasən iqlim dəyişikliyinə həssas səhralaşma əlamətləri müşahidə olunan risklər ailələri müəyyən edilərək məlumat bazası yaradılacaq, xəritələşdiriləcək və ekdisə inteqrasiya ediləcək. Bununla bağlı icraetçi qurum kimi Ekologiya və Təbii Sərvətlər Nazirliyi, İqtisadiyyat Nazirliyi, Kənd Təsərrüfatı Nazirliyi, Azmelsu Təsərrüfat ASC, Azərbaycan Milli Elmlər Akademiyası, Azerkosmos ASC, Azərbaycan Respublikasının Prezidenti yanında Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyi məyənnələşib. Həmçinin Kənd Təsərrüfatı Nazirliyi, Azmersu Təsərrüfat ASC, Ekologiya və Təbiət Sərvətlər Nazirliyi, Azərbaycan Milli Elmlər Akademiyasına mütəmaiddə olaraq səhralaşma prosesinin qarşısının alınması məqsədi ilə tədbirlərin həyata keçirilməsi həvalə olunub. Mənbə sonxaber.az